Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Son vaxtlarda koronavirus pandemiyası ilə əlaqədar Rusiyada qalan Azərbaycan vətəndaşlarının ölkəsinə geri dönməsi üçün daha bir qayıdış təmin edilib. Məlumata görə Dağıstan Respublikası ərazisində qalan daha 400 Azərbaycan vətəndaşı bugün ölkəyə dönüb. Soydaşlarımız avtobuslarından Rusiya ilə Samur sərhəd keçid məntəqəsindən keçməklə ölkəyə gətirilib. Onlar Fövqəladə Hallar Nazirliyi tərəfindən Rusiya Federasiyası ilə sərhəddə Qusar rayonunun ərazisində yerləşən Samur sərhəd keçid məntəqəsinin yaxınlığında yaradılmış qəbul çeşidləmə məntəqəsinə yerləşdirilib. Uyğun tibbi yoxlamadan keçilib. Yeri gəlmişkən Dağıstanla sərhəddə daha minə yaxın adam Azərbaycana göndəriləcəyi günü gözləyir. Xəbərə görə onlar qayıdış üçün Dağıstanda Qullar kəndi yaxınlığında yerləşiblər. Bildirək ki, martın 18-dən başlayaraq koronavirus pandemiyası təhlükəsi ilə əlaqədar Azərbaycanla Rusiya arasında dövlət sərhədləri bağlanıb. Nəticədə Rusiya tərəfində bir neçə min azərbaycanlı qalıb. O vaxtdan Azərbaycan hakimiyyəti vaxtaşırı dəhlizlər təşkil edir, soydaşlarımızı 200-400 nəfərlik qruplarla vətənə gətirir. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov sabah Moskvaya səfər edəcək. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Xəbərə əsasən səfərin məqsədi Müstəqil Dövlətlər Birliyi İştirakçı Dövlətləri və Şanxay Əməkdaşlığı Təşkilatı üzv dövlətləri müdafiə nazirlərinin sentyabrın 4-də keçiriləcək görüşdə iştirak etməkdir. Bildirilir ki, səfər sentyabrın 6-sına dək davam edəcək. Son günlərdə Ermənistanın Tovuza hücumundan sonra Qafqazda münasibətlərin gərginləşməsi fonunda Azərbaycanın Xarici İşlər Nazirliyindən növbəti bir açıqlama verilib. Qurumun sözçüsü Leyla Abdullayeva dünyaya və rəsmi İrəvana mesaj göndərərək həm Ermənistanı dünyanı aldatmaq niyyətində olduğunu söyləyib, həmçinin açıqlamasında erməni terrorunu tənqid edib. Xanım Abdullayeva Rusiyanın Nezavisimaya qazeta nəşrində çıxmış məlumatı şərh edərkən, Azərbaycanın ərazi bütövlüyünü bərpa etmək üçün kənar qüvvəyə ehtiyacı yoxdur fikirlərinə yer verib. O, açıqlamasında düşmən ölkənin Azərbaycana qarşı təcavüzkar siyasətini pisləyib. Xanım Abdullayeva deyib, stat, bu saxta kampaniyanın arxasında Azərbaycana qarşı təcavüzkar siyasəti çərçivəsində yaxın şərq bölgəsindən muzluları və terrorçuları cəlb etmiş Ermənistanın durduğu heç bir şübhə doğurmur. Asala terror təşkilatının rəhbərlərindən olan və Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin işğalında birbaşa iştirak edən, Livanda terrorçu təşkilatın üzvü kimi fəaliyyət göstərən Monte Merkonyanın Ermənistanın milli qəhrəmanı elan edilməsi, hətta bu qatı terrorçunun dırnaqarası qəhrəmanlığının Ermənistanda orta məktəb dərsliyinə daxil edilməsi hər kəsə yaxşı bəllidir. Statın sonu. Xin rəsmisi hazırda səfərbərlik ehtiyatları problemi ilə üzləşən və könüllülük əsasında silahlı dəstələri, xarici muzlu döyüşçüləri öz ordusuna cəlb etməyi planlaşdıran Ermənistanın Azərbaycana qarşı bu kimi yalan məlumatları yaymaqla beynəlxalq ictimaiyyətin diqqətini öz mənfur planlarından yayındırmaq niyyəti güddüyünü söyləyib. Nazirliyin sözçüsü bildirib ki, Azərbaycanın güclü və peşəkar ordusu var və düşmən qüvvələrinin layiqincə cavabını vermək, eləcə də beynəlxalq tanınmış şəhərlər çərçivəsində ərazi bütövlüyünü bərpa etmək üçün ölkəmizin heç bir kənar qüvvəyə ehtiyacı yoxdur. Adı qalmaqallı həbsdə hallanan, vətəndaşlardan rüşvət almaqda və vəzifə yetkilərini aşmaqda ittiham edilən keçmiş İmişli rayon icra hakimiyyətinin başçısı William Hacıyevin həbs müddəti yenidən uzadılıb. Məlumata görə bugün Səbai rayon məhkəməsinə gətirilən keçmiş icra başçısı William Hacıyevin barəsində həbs qəti imkan tədbirinin müddətinin uzadılması ilə bağlı istintaq orqanının təqdimatına baxılıb. Hakim Mədinə Bağırovanın sədrliyi ilə keçirilən məhkəmə prosesində təqdimat təmin edilib. Qərara əsasən William Hacıyev barəsində həbs qəti imkan tədbirinin müddəti daha 3 ay uzadılıb. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.